Sosial şəbəkədə yayılan xəbərə görə biznes lady Ruhu Əliyeva prodüser Tolikin ad gününə ağ qalinvagen hədiyə edib. ŞOTV-nin əldə etdiyi məlumata görə Tarix Əliyev bu haqda açıqlama verib. O bildirib ki, köhnə maşını yenisi ilə dəyişib. Mənə Ruhi xanım niyə maşın alır ki? Öz maşınımı satıb təzəsini almışam. Ad günümdə özüm-özümə hədiyə etmişəm. Cəmaat ağzına gələni danışır. Kimsə mənim dostumdursa, cibindən 500-1000 manat çıxarıb şirinlik verirsə, o demək deyil ki, mənə maşın alıb. Ruhi mənim dostumdur. O da maşınımın içinə hədiyə qoyub. Day 20-30 min verməyib ki. Mövzu ilə bağlı biznes lady Ruhi Əliyeva da açıqlama verib. Əşi, mətbuatda səysə yazmasınlar. Prodüser Tarix Əliyev öz maşınını dəyişib. Bir verilişdə olanda o maşını gətirib hədiyə verdilər. Mən də təbrik etdim. Çox xahiş edirəm, mətbuatda iyrənç şeylər yazmasınlar. Nəzərə alın ki, buna ehtiyacı olan insanlar çoxdur. İnsanlarda aqressiya yaratmaq lazım deyil. Əgər mən hədiyə etsəydim, birbaşa açarı ona təqdim edərdim. Yəqin ki, mən almamışam deyə bunu da etməmişəm. Orxan Şirindi, ŞOTV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.